falan İlker Kafalı. Kişilerim öyle olduğu için yani biz bu dönüşü yani birisiyle başta işledim. Yani ben evvelce de tanıyorum, ben bilirim ki yani inşallah yani kalep olmasa Allah'ın izniyle. Yani her şeyin ilk değerli ilgileri, ilk kocuklar için kimliğe kalıyor. Meşlerimiz intensif geliyor yani meşlere gözümde hususi dikkat ayırırız biz. Yani dronların başta olmakla yani rehberliğimizde her bir şeye önem verilir inşallah Allah'ın izniyle yani gözlüğüm irade öz sözünü zikre diyecek. Birinci dövüşümüz yani kısa çeşitli düzdü. Birinci roundda qələbə kazandım. Rəqibim də düzdü sildi ama buna bakmayaraq partiyada yani onunla bali boyuna çıxı qonikla bulmuşdum. Yani inşallah da yani mən cürəsi oldum ki yani onun yani partiyaya o qədər mənə qorxusmuş. Rəqibim haqqında rəqibim yani belə idmançı kimi hörmət edirəm. Ama yani ringdə yani bəzi qaydalar, qanunlar var ki yani onu yani aşmaq lazımdır. Yani o acı yani ringdə çıxanda ringdə hörmət, zaten yani o şeyləri kənara qoymaqdır. Bu döyüşdür. Yani döyüşdə də şey yani ki əvzəyə geyinirsə əgər yani rəqibi yani tanımaq lazımdır. Yani ki o hörmət bu ringdə kənara qalmalıdır. Salam mən Ağa Evelman. Rəqibin ilk dəfə işləndən sonra döyüşlərini izlədi. Baxdıq rəqibin döyüşlərini. Məşqlər şükür Allah'a çöl şəraitində, pandemiya ilə bağlı çöl şəraitində məşq edirik. Normaldır hər şey. Əsasən boğucu fəndləri, güləş fəndləri. İnşallah qələbə, rəqib də güclü idmançıdır. İnşallah qələbə, qələbə qazanır. Əsas üstünlüyümüz güləşdən olacaq, Allah qoysun, güləş məndirəndir. İkinci döyüş normal keçdi, narazılıq oldu ona görə. İnşallah yaxşı olacaq, döyüş göstərər.